Salam olsun hər kəsə. Bu gün leksika bölməsinə aid ə, əsas izahları nəzərinizə çatdıracağam. Leksikologiyada biz ə, bilməliyik ki, yəni dilimizdə olan ə, dilin lüğət tərkibini, yəni leksikasını öyrənən bölmə leksikologiya adlanır və iki sözün, iki yunon sözünün birləşməsindən yaranıbdır. Lexikos lüğət, logos təlim ə, deməkdir. Və leksika isə belə deyək, dilin lüğət tərkibini, yəni dildəki bütün sözlərin cəmini dəmi kimi başa düşə bilərik. Və sözün leksik və qrammatik mənası olacaq. Deməli sözün həm leksik, həm də qrammatik mənası olacaq. Leksik məna dedikdə, sözün leksik və qrammatik mənası dedik. Siz sözün leksik mənası dedikdə, yəni sözün birbaşa ifadə etdiyi məna onun leksik mənası olacaq. Deməli birbaşa ifadə olacaq leksik məna. E, və qrammatik məna isə, yəni sözə e, hər hansı bir sözün hər hansı bir nitq hissəsinə aid olması, hər hansı bir e, belə deyək də, e, ümumi e, onun hansı nitq hissəsidir, hansı cümlə üzvüdür, hansı nitq hissəsinə aid olmasını, hansı suala cavab verməsini, yəni biz onun qrammatik xüsusətləri kimi, qrammatik mənası kimi nəzərinizə çatdıra bilərik. Və e, sözün leksik mənasını e, sözün leksik mənasını biz 4 yolla e, izah edə bilərik. Yəni bu birinci növbədə sözün e, məzmununu, əlamətini və xüsusiyyətini izah etməklə, yəni sözün leksik mənasını izah edə bilərik. Deməli bura nə aid oldu? Məzmun, əlamət, xüsusiyyət. Birinci növbədə məzmunu, əlamətini, xüsusiyyətini seçə bilərik. Yəni e, məsələn, qeyd edək ki, pələng sözü, pələng nədir? Yəni pişik cinsindən olan, dərsisiz olan bir iri heyvandır. Bunun əlamətini, xüsusiyyətini, məzmununu qeyd etdim. Demək, bu onun oldu leksik mənasını izah etmək. Yəni bu oldu birinci növbədə sözün məzmununu, əlamətini və xüsusiyyətini izah etmək. İkinci növbədə isə sözə yaxın mənalı söz seçməklə, yəni onun sinonimini tapla, tapmaqla. Sinonimini tapmaqla. Sinonimini tapdıqda isə, məsələn deyirik ki, eynək çəşmək, gözlük. Yəni bu onun sinoniminin e, sinonimləridir və biz artıq onun leksik mənasını izah etdik. Və ya gözə, qəşəng, göyçək. E, və üçüncü növbədə isə biz sözün əks mənasını göstərməklə qeyd edə bilərik. Deməli, yəni ki antonimini antoniminə qeyd etməklə biz onun e, digər üçüncü e, leksik, yəni mənasını izah edə bilərik. Və dördüncü növbədə isə biz sözün e, düzəltmə və ya mürəkkəb, mürəkkəbliyinin əsl olaraq, yəni onun tərkib hissələrini ayırmaqla mənasını izah edə bilərik. Deməli, burada tərkib e, tərkib hissələrini ayırmaqlə izah edə bilərik. Dəyimiz kimi leksik mənasını 4 yolla izah edə bilərik. 1-ci növbədə sözün məzmunu, ə, əlamətini və xüsiyyətini qeyd etməklə, 2-ci növbədə yaxın mənalı söz ə, tapmaqla, 3-cü növbədə antonim söz tapmaqla, 4-cü növbədə düzəltmə və ya mürəkkəbdirsə tərkib hissələrinə ayırmaqla tapa bilərik. Və bunlar oldu sözün leksik mənasının e, izah olunması. Sözün qrammatik mənası dedikdə isə, yəni sözün qrammatik mənasını necə izah edə bilərik? Biz bunu nümunələrlə e, göstərə bilərik. Yəni deyək ki, dəmirci sözü dəmirci. Dəmirci sözünün qrammatik mənasını araşdırsaq, məsələn, qeyd edə bilərik ki, isimdir. Yəni isimdir. Kim sualına cavab verir. Və həm də qeyd edə bilərik ki, düzəltmədir. Düzəltmədir. Həm də qeyd edə bilərik, mübtədadır, ümumidir. Həm də qeyd edə bilərik, xəbər vəzifəsini düşlənir. Yəni hansı yerdə işlənməsindən aslı olaraq məsələn tamamlıq mı və ya xəbər vəzifəsindəmi işlənə bilər. Yəni bunları qeyd ediriksə, demək bu onun, yəni sözün qrammatik mənasını izah etməkdir. Və e, leksika bölməsində həm də sözün həqiqi və məcazi mənaları mövcuddur. Həqiqi məna, yəni sözün e, həqiqi mənası ilkin, yəni əsas mənasıdır. Yəni sonradan qazanılan məna isə onun artıq məcazi mənası sayılacaq. Məsələn, biz həqiqi və məcaziliyi qeyd etmək üçün məsələn bir söz götürək, həqiqi mənada işlədəyik. Qızıl sözü qeyd etsək, qızıl Qızıl sözünü həqiqi mənada işlədə bilərik. Necə? Məsələn, qızıl üzük mənasında olacaq həqiqi məna. Amma biz deyirik ki, qızıl payız qızıl payız olanda artıq bu məcazi məna olacaq. Yəni bu da həqiqi və məcazilikdir və dilimizdə bəzən eyni ifadə, yəni həm həqiqi, həm də məcazi mənada anlaşıla bilər. Məsələn, biz deyə bilərik ki, çəki, çəki. Ağır adam mənasında, yəni çəki olduqda həqiqi məna olur. Məsələn, bir də deyə bilərik ki, ağır adam xasiyyət kimi bu olacaq məcazilik. Və ya o da deyə bilərik ki, burnunun ucu göynəmək. Bu olacaq darıxmaq mənasında artıq məcazı olacaq. Bir də var, burnunun ağırması. Məsələn, burnunun ağırması şaxtadan burnu çağırdı. Gəlin bunu qeyd edim. Məsələn, burnunun Deməli, burnunun ucu göynəmək. Burnunun ucu göynəmək. Yəni bir mənada bu həm məcazi, həm də həqiqi mənada işlənə bilər. Həqiqi mənada necə işlənir? Həqiqi mənada işləndiyi an olacaq, məsələn, ağrıdan burnunun ucu göynədi. Yəni ə soyuqdan burunun ucu göynədir. Bir də məcazi məna da deyə bilərik ki, anasından darıxdığına görə burunun ucu göynüyürdü. Yəni burada da artıq məcazilik olacaq. Bunu da qeyd etdik. Və dilimizdə tək mənalı və çox mənalı sözlər var. Tək mənalı sözlər. Yəni yalnız bir leksik mənası olan sözlərə tək mənalı sözlər deyirik. Məsələn bura daraq, uşaq, stol, təyyarə bunu deyə bilərik. Və əsas məna ilə bağlı olan və ona yaxın əlavə mənalarda işlənən sözlərsə çox mənalı sözlər olacaq. Məsələn, qeyd edək, məsələn, burada ağız. Ağız sözünü qeyd edək. Ağız sözünü qeyd etsək, e, bunun bir neçə mənasına baxaq. Məsələn, həqiqi mənada insanın ağzı, insan. Axı biz dedik ki, həqiqi mənadan çıxır müxtəlif e, məcazi mənalara düşür. İnsanın ağzı olanda həqiqi məna oldu. E, yolun ağzı olsa, yolun ağzı. Bu artıq məcazi məna də olacaq. Qapının ağzı artıq məcazi məna olacaq. Qazanın ağzı artıq bu məcazılığı təşkil edəcək. Yəni əlavədən, yəni həqiqi ilkin mənanın əlavə mənalar yarandı. Yəni baxın, e, ilkin məna İnsanın ağzı oldusa, yəni həqiqi mənası. Digər bu 3 məna isə artıq məcazi məna sayıldı. Və bunları da qeyd etdim, nəzərinizə çatdırdım. Və əgər söz yalnız həqiqi məna ifadə edirsə, o tək mənalı söz sayılacaq. Yenidən qeyd edirəm. Əgər söz yalnız həqiqi məna ifadə edirsə, o tək mənalı söz sayılır. Çox mənalı sözün əsas vacib şərti odur ki, o əsas məna ilə bağlı olsun. Və əsas məna ilə bağlılıq olmadıqda o çoxmənalı yox, artıq omonim söz kimi çıxış edə bilər. Yenidən qeyd edirəm bunu ki, əsas məna ilə bağlılıq olmadıqda o çoxmənalı söz yox, artıq omonim söz sayılacaq. Deməli, davam edirik qaldığımız yerdən. Bir də e, yadımızda saxlaq ki, Azərbaycan dilində çox mənalı, mənalılıq feil, isim və sifətlərdə görüləcək. Feil, isim və sifətlərdə daha çox görüləcək. E, baxın, məsələn, çox mənalı isimlərə qeyd etsək, insanın bədən üzvlərini qeyd edə bilərik. Məsələn, bura qeyd edək baş, e, qaş, göz, e, ağız diş dil Bunları qeyd edə bilərik. Boğaz. Qeyd edə bilərik. Sonra qol, dil, ayaq. Sonra qeyd edə bilərik. Üz, diş, dil. Üz, diş, dil. Bunlar çoxmənalı sözlərdir. Və bədən üzvü olmayan çoxmənalı isimlər də mövcuddur. Bunları da qeyd edəcəm və bunlar da nəzərinizdə olsun. Bunlar hansılardır? Bədən üzvü olmayan çoxmənalı isimlər. Maşın. Maşın, yuva, yol, lövhə məktəb kök atək kağız e, və yəni sayı artıra bilərik. Yəni nəzərimizdə saxlayaq ki, bu sözlər isim olan və bədən üzvü olmayan çoxmənalı sözlərdir. Məsələn, yuva sözünü necə xarakterizə edə bilərik? Məsələn, canavar yuvası və Bu tür yuvası çox mənalılığını qeyd edə bilərik. Maşın məsələn, e, sürdüyümüz maşın, yəni e, nəqliyyat vasitəsi və at maşını, paltaruyan maşın mə mənasında. E, yol həmçinin löv və məktəb, mə e, kök, ətək, qağız. E, bunlar da yenə çox mənalı sözlərdir. Məsələn, qağızı necə izah edə bilərik? 2 mənada. Həqiqi mənada e, normalda yəni istifadə etdiyimiz qağız mənasında. Bir də qara xəbər mənasında, qara çağız mənasında istifadə edə bilərik. Məsələn, kök sözünü necə ifadə edə bilərik? E, ağacın kökü, ağac. Ağacın kökü, bir də kök, insanın kökü, yəni nəsil kök mənasında, əcdad mənasında. Belə olan halda kök sözü olacaq e, çox mənalı söz. Və davam edirik. E, kök 2, e, yəni birləşmədə Yəni əgər eyni e, hissəsinə aid olarsa, baxın, bunu qeyd edim. Kök sözü həm omonim sözdür, həm də çoxmənalı sözdür. Baxaq. E, və biz bunu necə e, dəqiq bilək? Məsələn, kök ağacın kökü. Bir də insan nəsli mənasında, əcdad yazaq, əcdad mənasında olarsa, burada ağac Evə, məsələn baxın ağac və əcdad sözü. Hər ikisi də isimdir. İsim. Elə deyilmi? Kök sözündə, kök sözündə digər, yəni bu oldu nə? Çox mənalı. Çox mənalı sözlər eyni kök səsinə aid olmalıdır. E, amma digər kök sözündə, məsələn, yediyimiz tərəvəz bir də qeyd edə bilərik ki, sifət, yəni kök insan mənasında kök dolu mənasında. Belə olan halda tərəvəz olar isim. E tərəvəz olar isim. Amma digər kök olar sifət. Belə olan halda artıq kök omonim olacaq. Omonimlilik təşkil edəcək. Yəni bunları da nəzərinizdə saxlayın. Əsas məqamlardan biridir. Ə və qaldığımız yerdən davam edirik. Omonim sözlər haqqında da məlumat verəcəyəm sizə. Omonim sözlər nədir? Onları da qeyd edək. Monimlər. Omonimlər. Baxın, mənaca bir-birinin, belə deyək, bir-birindən tamamilə fərqli, deyiliş və yazılışca eyni olan sözlərə omonimlər deyirik. Məsələn, qeyd edək sözümüzü qazan qazan. Qazan sözünü biz həm e, qab mənasında başa düşə bilərik, qab, qab qacaq mənasında başa düşərik. Bir də ki, imtahanda qalib gəlmək, qalib olmaq mənasında başa düşə bilərik. Deməli, e, bir-birində, yəni mənəcə bir-birindən tamamilə fərqli Deyişin və yazılışı eyni olan sözlərə omonimlər deyirik. Yəni omonimlər leksik və qrammatik olmaqla iki qrupa bölünəcək. Leksik omonimlərin məna tayları müstəqil leksik mənanəyə malik olacaq. Bunları qeyd etdim bu, çünki mütləqdir. E, leksik e, dedik ki, omonimlər leksik və qrammatik olaraq iki qrupa bölünür. Leksik və grammatik. Leksik e, məna dedikdə, yəni baxın, e, leksik omonimlərin məna tayları müstəqil leksik mənaya malik olacaq. Yəni məna taylarının hər biri əsas hissəsi olacaq. Məsələn, deyirik, it bir var fel kimi itmək, bir də yataq saxlayın ki, omonimləri tapmaq üçün maq artıra bilərik ki, digər məna tayını tapa bilək. It fel kimi məsələn itmək, Bir də deyə bilərik it heyvan mənasında. E, amma qrammatik mənasını izah etsək, e, qrammatik mənasını izah etsək, yəni leksik homonimləri qeyd etsək bu formada olacaq. Amma qrammatik formada qeyd etsə, yəni qrammatik homonimli əsas və köməkçi hissələrində olacaq. Yəni köməkçi hissəsi ilə köməkçi hissəsi arasında ola biləcək. Məsələn belə deyək, 1 bir, bir sözünü götürsək geniş formada yazım. Deməli, qrammatikliyi izah etsək, məsələn bir sözü 1. Bir. bir sözünü biz iki mənada düşünə bilərik. Bu qrammatik omonimlikdir artıq. Məsələn, say kimi bir də qeyd edə bilərik, bir ədəd kimi. Bu da oldu qrammatik omonimlik. Bura, yəni bu sayı artıra bilərik, məsələn, tək sözünü e, həm sifət, həm zərf kimi işlədə bilərik, bir də ədət kimi işlədə bilərik. Yəni bunlar da əsas şərtlərdən biridir. Bu da amonimlilikdə olan əsas ə, xüsusiyyətlərdir. Ə, və amonimlə çoxmənalı sözlərin fərqi var. Bunu da qeyd etdim. Amonimlə çoxmənalı sözlərin fərqi Fərqləri qeyd edəcəm. Birinci fərqimiz nədir? Məsələn, birinci fərqdə biz deyə bilərik ki, amonimlər həm eyni, həm də müxtəlif nitq hissəsinə aid olacaq. Həm eyni, həm də müxtəlif nitq hissəsi. Amma çoxmənalı sözlərdə yalnız eyni nitq hissəsi olacaq. Yəni bunu sistemləşdirəy form sistemləşdirilmiş formada qeyd edim. Yaxşı. Aha. Bura omonim yazaq. Digərənə də çoxmənalı söz yazaq. Və e, hansı xüsusiyyətlər mövcuddursa, onları qeyd edim. Deməli, omonimlər həm eyni, həm müxtəlif nitq hissəsi oldu. Amma çoxmənalı sözlərdə isə bu belə deyil. Yalnız eyni nitq hissəsi Sonra çoxmənalı sözlərdə əsas məna ilə bağlılıq vacib şərtdir. Yəni əsas məna olmalıdır. Amma omonimlər e, arasında məna bağlılığı söz gedə bilməz. Yəni söz e, belə deyək də, məna bağlılığı yoxdur. Məna bağlılığı yoxdur. Yəni bir-birilə heç bir məna bağlılığı yoxdur. Çünki onlar müxtəlif mənaları ifadə edəcək. Və çoxmənalı sözlərdə əsas məna həqiqi, digər mənalar məcazi olduğu halda, omonimlərin məna tayları yalnız həqiqi mənaya maric olacaq. Yəni dediyim kimi, çoxmənalı sözlərdə həm həqiqi məna olacaq, həm də məcazi məna olacaq. Amma omonim sözlərdə isə məcazi olduğu halda, yəni belə deyək də, omonimlərin məna tayları yalnız həqiqi mənaya maric olacaq mütləq həqiqi olacaq. Amma çox mənalarda həm həqiqi, həm də məcazi məna olacaq. Yəni bunlar da əsas fərqli xüsusiyyətlərdən biridir. Bunlar da inşallah ki, yəni köməyinizə çatar və bir yararı olar. Və dilimizdə ən çox işlənən onomimlər mövcuddur. Bunlar da hər bir yəni vəsaitlərdə görə bilərsiniz. Məsələn, buna doludun, düz, əqrəb, əsər göy, bən, yəni bu söz üzərində nümunə göstərə bilərik. Və e, bəzi sözlər var ki, biz onları omonim hesab edə bilmərik. Bura paronim sözlərə aiddir, homoqraflar aiddir, amorfurlar aiddir. Məsələn, paronim qeyd etdik, paronim. Paronimlər nədir? Baxın, səslənməsə görə oxşar olur, ancaq e, yazılışı fərqlənən sözlərə deyirik. Bunlarda paronimlər adlanır, omonimlər am deyil. Məsələn, deyirik atlas, Bir də deyirik atlas. Yəni bu e, söz antonim eynidir, omonim deyil, paronim sözlərdir. Məsələn, həyat, həyət, əsir, əsir. Bu sözlər a, paronimlər sayılmayacaq. Və bir də dedik amaqraflar var. Amaqraflar nədir? Belə deyək, yazılışları eyni olan, lakin vurğusuna görə yerləri dəyişən, yəni yerləri dəyişən sözlər amaqraflar adlanacaq. Məsələn, səpin Bir var, isim kimi işlənə bilər. Bir də var, məsələn, səpin sözündə vurğu sona düşəndə, sona düşəndə isim kimi işlənir. Vurğunu sona salsaq isim olacaq. Amma səpin sözünü əvvələ salsaq vurğunu, artıq bu fel olacaq. Fel kimi işlənəcək. Və yaqodda bura vurma sözündə deyə bilərik. Vurma vurma deyəndə, maya düşsə, olacaq isim. Bir də vurma sözündə əvvələ düşsə, vurma olacaq fel. Yəni bunlar da olacaq, ə, yəni isim nədir? Amorf olmasa biləcək də, am daha doğrusu, doğrusu amorf olmursa sayılmayacaq, amaqraf sözlər adlanacaq. Və ə, qeyd etdim ki, Yəni əsas qaydanı da sizə qeyd etdim. E dilimizdə, yəni elektrik sözü, mina sözü, şaxta sözü kimi sözlər var ki, onların nitq hissəsinə görə fərqlənməselər də vurğuya vurğuya görə mənaları dəyişir. Bunlarda amoniumluq təşkil edir yazışı və deyilişi eyni, lakin başlanğıc formaları fərqlənən sözlərdə omonimlər sayılmayacaq. Bunlar da amoqraf amoform sözlər olacaq. Məsələn baxın deyirik gəlir. Gəlir sözü. Burda ir qrammatik şəkilçidir, yəni indiki zaman şəkilçisi olduğu halda e, digər gəlir sözündə burdakı ir leksik olanda isim qazanc mənasında olacaq. Yəni qazanc olan halda gəlir qazanmaq mənasında olanda burdakı şəkilçi leksik olacaq. Amma burdakı ir qrammatik olanda məsələn indiki zaman o gəlir mənasında olanda artıq burdakı şəkilçi indiki zamana aid olan fel olacaq. Yəni bunlar da yazılışı və deyişi eyni, lakin başlanğıc formaları fərqlənən sözlər, amma formalar olacaq.